Dünya ölkələrinin mədəniyyətlərindən yazan The Culture Trip portalı Azərbaycan haqqında silsilə məqalələr yayıb. Yazılarda ölkənin görməli yerləri və turizm potensialı barədə ətraflı məlumat verilib. Müəllif Sam Bedford Azərbaycana gəlmək üçün 11 səbəb adlı məqalədə Bakının tarixi yerləri, qədim tikililəri və müasir binaları haqqında məlumat verir. Onun reportajlarında Azərbaycanın təbiəti, paytaxt Bakının simvolu olan Qız Qalası, İçəri Şəhər, Şirvanşahlar Sarayı, Alov Güllələri Kompleksi, Atəşkəh Məbədi barədə ətraflı danışılır. Azərbaycan Xalça Muzeyi, Məşhur Nizami Küçəsi, Bakı Venesiyası və digər məkanlar barədə də informasiya verilir. Sam Bedford bu məkanları dünyanın bir çox məşhur yerləri ilə müqayisə edir. Müəllif həmçinin Şəki, Gəncə, Quba, Lənkəran, Şamaxı, Qəbələ və Qazax haqqında da turizm həvəskarlarına məlumat verib. Müəllif digər paytaxt şəhərlərlə müqayisədə Bakını daha təhlükəsiz və daha təmiz şəhər kimi fərqləndirir. Portalda Azərbaycanda 24 saatı necə keçirmək olar? Azərbaycana 2 həftəlik səyahət marşrutu. Azərbaycana ən yaxşı turlar. Bakıda 20 görməli yer. 5 ən yaxşı çimərlik kimi yazılarda dərc edilib. Sam Bedford Azərbaycanı gəzməli və görməli gözəl ölkə kimi bütün dünya vətəndaşlarına tövsiyə edib. Dünya media orqanlarında belə yazıların dərci Azərbaycana turistlərin marağını daha da artırır. Rəsmi qurumlar 2018-ci ildə Azərbaycana daha çox turistin gələcəyini gözləyirlər. Bu məqsədlə Milli Turizm Təbliğat Bürosu konkret layihələr hazırlayır. Burada yalnız sərgilərdə iştirak etmək və ənənəvi tədbirlərdən söhbət getmir. Həmin qurum hal-hazırda elektron marketinq vasitəsilə ölkəmizin turizm potensialını təbliğ etməyə çalışır. Deməli, Azərbaycan Travel Milli Turizm Portalı və Salam Baku internet saytı artıq işləyir və sosial şəbəkələrdə də həmin qurum tərəfindən təbliğat təmin olunur. Ekspertlərin sözlərinə görə asan viza sisteminin tətbiqi 93 ölkə vətəndaşlarının Azərbaycana rahat gəlməsinə imkan verir. Bu sistem vasitəsilə cəmi 3 gün ərzində Azərbaycana viza almaq mümkündür. 12 ölkənin vətəndaşları isə Azərbaycanda hava limanında viza ala bilirlər. Ölkəyə daha çox turist cəlb etmək məqsədi ilə liberal hava nəqliyyatı üzrə işçi qrupu da yaradılıb. Bu fəaliyyət planının icrası bizə imkan verəcək ki, daha çox sayda birbaşa hava uçuşu açılsın. Bu da bizə imkan verəcək ki, daha çox turist Azərbaycana gəlsin. Azərbaycanda milli low cost, yəni aşağı büdcəli aviya şirkət açılıb, bu da Airways. Qiymətlər də çox münasibdir. 2017-ci ildə Azərbaycana 1 milyon yarıma yaxın əcnəbi vətəndaş gəlib. Bu, əvvəlki illərə nisbətən təxminən 20% artıq göstəricidir. Əcnəbilərin əksəriyyəti Rusiya, Gürcüstan, İran, Türkiyə və Birləşmiş Ərəb Əmirlikləri vətəndaşlarıdır. Bununla yanaşı İraq, Oman və digər Ərəb ölkələrindən gələn turistlərin də sayı artıb. Azərbaycan 2018-ci ildə bu göstəricinin daha da artmasına çalışır. Fərəz Sabirqızı, Əli Surxayoğlu, Sivisi.